Göygöldə ağır yol nəqliyyat hadisəsi baş verib. Yayılan məlumata görə, hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan DAF markalı yük avtomobili ilə VAZ-2107 toqquşub. Toqquşma nəticəsində 6 nəfər ölüb. Qəzada ölənlər VAZ-2107-nin sürücüsü 1994-cü il təvəllüdlü Hümbətov Orxan, onun həyat yoldaşı 1996-cı il təvəllüdlü Hümbətova Sona, sürücünün övladı 2020-ci il təvəllüdlü İbrahim və sərnişinlər 2001-ci il təvəllüdlü Şahməmmədov Elsəvər Rövşənoğlu, 2009-cu il təvəllüdlü Yusubova Aylin Vüsal qızıdır. Ölənlərdən birinin şəxsiyyəti müəyyən edilməyib.